Dağıdıcı zəlzələnin ilk saatlarından bugünə dək Fövqəladə Hallar Nazirliyinin 10 təyyarəsi, 3 avtomobil karvanı qardaş Türkiyəyə yola düşüb. Kahramanmaraş ve Hatay'da son günlərə qədər 760 xilas edicimiz axtarış xilas etmə işləri aparıb. Azərbaycanın mobil hospitallarında 1623 nəfərə tibbi yardım göstərilib. Mart ayının 1-i və 2-si xilas edicilərin bir dəstəsi, hardasa 470 nəfəri ölkəmizə qayıtmışdır. Tibb xidmətinin əməkdaşları isə orada Cənab Prezidentin göstərişinə uyğun olaraq Fövqəladə Hallar Nazirliyi tərəfindən göndərilmiş 2 mobil hospitalda fəaliyyət göstərilir. Baş vermiş zəlzələ nəticələrinin aradan qaldırılması proseslərin son nöqtəsinə çatana qədər Azərbaycan heyəti, beləcə istər tibb heyəti olsun, istər xilas edicilər ərazidə fəaliyyətlərini davam etdirəcəklər. Azərbaycandan qardaş ölkəyə 5000 tondan artıq humanitar yardım göndərilib. Fövqəladə Hallar Nazirliyinin göndərdiyi yardımlar sırasında daha çox çadırlar, qızdırıcılar üstünü təşkil edib. 2630 ədəd müxtəlif ölçülü çadır, 707 ədəd qızdırıcı, 5 ədəd böyük güclü generator, 650 ədəd masa, 20000 ədəd isti corab, 8000 ədəd isti geyim, Fövqəladə Hallar Nazirliyi tərəfindən humanitar yardımların göndərilməsi hələ ki dayandırılıb. Amma əlbəttə ehtiyac olarsa, yenə də Fövqəladə Hallar Nazirliyi necə lazım gəlirsə, yəni bunu təmin edəcəkdir. Həm dövlət qurumları, həm də Heydər Əliyev fondu tərəfindən Türkiyəyə ümumilikdə 9122 çadır, 917 elektrik generatoru, 13952 qızdırıcı və texniki avadanlıq, 1563 ton qida məhsulları, 115398 ədəd yataq və yataq ləvazimatı, 8323 qutu dərman və tibbi ləvazimat, 345495 isti geyim, 252 ton yanacaq göndərilib. Zümrüd İbrahimova, Mir Rəsul Cəfərov, ATV Xəbər.